Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun, hoş gelmişsiniz. Videoya keçməzdən əvvəl videonu bəyənin, izlədikdən sonra isə fikirlərinizi yazın. Sizin fikirləriniz bizim üçün çox önəmlidir. Kanala abunə olun. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı. Bizi izləyən Türkiyə və Pakistandan olan qardaşlarımıza dərin təşəkkürümüzü bildiririk. Eşq olsun. PKK terror təşkilatının təlim və logistika düşərgələrinə tez-tez əməliyyatlar təşkil edən Türkiyənin İran və İraq mərkəzi hökumətlərinə təkidli təzyiqləri nəticə verib. Publikazın məlumatına görə İran Türkiyə ilə bircə antiterror əməliyyatları keçirməyə razılaşıb. İlkin hədəflər arasında terror təşkilatının qalası sayılan Sincar var. Türkiyə bu istiqamətdə İraq və Şimali İraq Kürt muxtariyyəti ilə görüşləri sürətləndirib. PKK'nın Sincar'da məskən salmasına yardımcı olan Amerika Birleşmiş Ştatları isə şəhərin təxliyəsi üçün hərəkətə keçib. Pentagon şəhərdən terror ünsürlərini çıxararaq yerlərinə din sakinləri yerləşdirməyi planlaşdırır. Rəsmi Tehranın Türkiyənin təklifinə razılıq verməsinə səbəb olaraq PKK'nın son bir ayda buradakı hücumlarını genişləndirməsi göstərilir. Ötən gün keçirilən Yüksək Səviyyəli Əməkdaşlıq Şurasının 6-cı iclasında PKK problemi müzakirə edilib. İclasdan sonra açıqlanan yekun sənəddə PKK'nın İran və Türkiyənin təhlükəsizliyinə təhdid yaratdığına diqqət çəkilib. Artıq PKK Sincardakı düşərgə və təlim mərkəzlərini ətraf kənd və qəsəbələrə köçürür.